birinci növbədə onu başa düşmək lazımdır ki, bizim işimiz ilk növbədə insanı xoşbəxt eləməkdir. Hətta biz həbsxana dizaynı belə versək, memarlığı belə versək, düşünməliyik orada insan faktorunu. Çünki biz sonunda insanların rahat və xoşbəxt yaşaması üçün mübarizə aparırıq. Ən çox verilən mənə sual o olur ki, necə memar olum? Əvvəla cəmiyyət olaraq biz başa düşməliyik ki, memarlıq nədir və memar nə iş görür? Mənə görə memarlıq nədir? Onun bir tərifini deyə bilərəm. Hansı ki, yüzlərlə tərifi ola bilər, ancaq öz təcrübəmlə gəlib çıxdığım bir məqam var ki, məncə memarlıq budur. Memarlıq odur ki, fərd və ya kütlənin həyatını fiziki və ya emosional şəkilləndirən sənət sahəsi. Birinci növbədə onu başa düşmək lazımdır ki, bizim işimiz ilk növbədə insanı xoşbəxt eləməkdir. Hətta biz həbsxana dizaynı belə versək, memarlığı belə versək, düşünməliyik orada insan faktorunu. Çünki biz sonunda insanların rahat və xoşbəxt yaşaması üçün mübarizə aparırıq. Bundan sonra, bundan başqa memar olmaq üçün ümumiyyətlə nələr, hansı addımlar atılmalıdır? Bu da çox verilən suallardan biridir. Məsələn, bir neçə nəfər yüzlərlə insan zəng edir və bəzilərində çox maraqlı belə bir hekayəsi var ki, məsələn, deyirlər ki, bəs övladım memar olmaq istəyir, nə eləyə bilərik? Zənglə danışırıq. Deyirəm ki, bəs onlar özü ilə danışım, görün bir həyata baxışı nədir, hissələr nədir? Deyir, bu körpədir, danışa bilməz. Deyir, amma nə olub da? Yəni, bu dərəcədə bu saat gedib bu şəhərin baş memarı olası deyil, bu saat gedib mikrorayon tikəsi deyil, o qədər tez başlamaq lazım deyil. Amma memarlığa nədən başlamaq olar? Rəssamlıqdan başlamaq olar. Yəni, bunun birinci təməl daşları rəssamlıqla başlayır. Və memarlığı bölmək olar bir neçə mərhələyə ki, hansı ki, bu mərhələləri keçməlidir hər bir memar. Fərqi yoxdur, hansı regionda yaşayır, hansı təhsili alır. Onlardan birincisi əlbəttə təhsil gəlir. Təhsili deyək ki, universitetə qədərki mərhələ, əgər incəsənət öyrənmək, rəssamlıq öyrənməkdirsə, bundan sonraki mərhələlər nə cür olmalıdır, onun haqqında bir qısa məlumat vermək istəyirəm. Ümumiyyətlə, təhsil dünyanın harasında olursan ol, bu işin 10%-ni verirsə böyük işdir. Bundan artığını vermir. Yerdə qalan 40%-ni insan öz üzərində çalışmalıdır və yerdə qalan 50%-ni isə təcrübə ilə toplamalıdır və yetkin bir memar olmalıdır. Təəssüf ki, ölkəmizə o 10%-i belə vermir təhsil. 1% versə belə okeydir. Çünki yerdə qalan o 40% ki var, hansı ki, insan özünü inkişaf etdirməlidir, onunla bağlamaq olur o 10%. Yəni, ruhdan düşmək lazım deyil ki, təhsil pisdir. Öz üzərində çalışmaqla müəyyən bir səviyyəyə gəlib çıxmaq olar. Məsələn, müqayisə üçün demək olar ki, dünyanı dəyişən memarlar ki var. Bir neçəsinin adlarını saya bilərəm, hansı ki, bunlar dünyanı dəyişiblər memarlıq sahədən və bəziləri mənim kumrilərimdir. Onların memarlıq təhsili olmayıb. Məsələn, Le Corbusier-in adını çəkmək olar, Frank Lloyd'un adını çəkmək olar, Louis Barraga'nın adını çəkmək olar, Miss Van der Rohe'nin adını çəkmək olar, Tadao Ando'nun adını çəkmək olar və bir neçə başqaları var ki, bunlar doğrudan da yəni, rockstar kimi bir şeydilər memarlıqda. Amma onların memarlıq təhsili olmayıb. Bu o demək deyil ki, memarlıq təhsili lazım deyil memar üçün. Əlbəttə, müasir dövrdə memarlıq elə inkişaf edib ki, burada müasir təhsil də olsa çox yaxşıdır. Onların dövrü 20-ci əsrin əvvəllərinə düşmüşdü, nisbətən daha sadə yanaşmalar var idi. Amma indi texnologiya tamam başqa cür işləyir. Ona görə təhsil olmağı yaxşıdır. Bir məqam var ki, amma indiyə qədər məsəl üçün mənim işlədiyim HR-dan diplomu istəməyiblər. Baxmayaraq ki, fərqlənmə diplomu idi, yaxşı oxuyurdum filan. Diploma baxan çox da olmur. Adətən nəyə baxılır? Portfolio. Yəni ki, sənin gördüyün işlər nədən ibarətdir? Sənin haqqında ən çox dolğun informasiyanı portfolio verir. Birinci, lokaldan başlamaq lazımdır. Yəni, lokal memarlığı öyrənmək lazımdır. Ən azından gördüyün, hiss elədiyin, uşaqlığının keçdiyi lokal memarlığı azdan çoxdan bilirsən və onu təkmilləşdirərək onun lap dərin qatlarına yenə bilərsən. Amma bir anda başqa bir şəhərdə memarlıq eləyəcəksənsə, artıq bütün biliklər dəyişir. Çünki burada coğrafiya çox vacibdir, sifarişçi çox vacibdir. Bu, yəni, dərinləri bilinməyən qlobal bir sahədir. Onu da heç bir memarın ömrü çatmaz ki, o qədər dərinlərinə gedib çıxa bilsin. Ona görə də lokalı ən azından öyrənmək lazımdır, ətraf mühiti öyrənmək lazımdır, böyüdüyün coğrafiyanı öyrənmək lazımdır. Müəyyən qatlara girib çıxandan sonra artıq inteqrasiyaya keçmək lazımdır. Təhsil hissəsini, memar olmağın təhsil hissəsini yekunlaşdırmaq lazım olsa, mütləqdir ki, təhsil alan memar
rəssamlıqdan başlasın. Yəni bu işin birinci təməl daşları rəssamlıqdır. Yəni onu öyrənmək lazımdır. Düzdür, bu fakt deyil ki, rəssamlıq bilməyən insan memar ola bilməz. Tarixdə var elə bir insanlar ki, memarlar ki, onlar ya mətndən yazıblar, ya maket düzəldiblər. Məsəl üçün yerli memar Əlibəy Novruzini bilirəm ki, o maket düzəldirdi, o eskiz çəkmirdi. Amma rəssamlığı bilmək nəyə görə lazımdır? Eskiz çəkmək qabiliyyəti olsun ona görə ki, təsəvvür edin, yolda gedirsiniz və dünyanın ən yaxşı caz kompozisiyası gəlir beyninizə, amma notları bilmirsiniz. Elə orada da yox olub gedəcək. Amma eskiz çəkməyi bilirsinizsə, sanki notları bilirsiniz, onu harasa tökürsünüz, həm qeyd kimi qalır, həm də təqdimat üçün lazım olur. Ümumiyyətlə öz təcrübəmdən görmüşəm ki, sifarişçilərlə, eskizlə danışanda onlar daha çox etibar edirlər sənə. Çünki memarlığın içərisində böyüdüyü üçün hamının memarlıq haqqında nəsə fikri var. Amma qarşı tərəfə izah eləmək lazımdır ki, öz eskizlərindən. Mən həm də yaradıcı insanam. Belə olan halda çox da işinə maneə çarpmırlar və etibar eləməyə başlayırlar. Ona görə birinci addımlar, təhsildən əvvəlki addım, rəssamlıq üzərində olsa, akademik rəssamlıq öyrənilsə, ikinci fazada universitet təhsili olmağı artıq bayaq qeyd elədiyimiz kimi universitet təhsili olmayan dahi memarlar çıxıb dünyadan var, amma indiki dövrdə lazımdır, olmağı yaxşıdır bu müasir memarlıqla. Həmin dönəmdə də gərək tələbə öz üzərində həddindən artıq çox çalışsın. Mənim bir müəllimimin məsləhəti demək istəyirəm ki, o mənə həmişə deyirdi ki, çalışın ki, müəllimin zəhləsini tökün, çoxlu suallarla gəlin. Çünki burada tələbəlik müddətində, başlayan müddətdə milyonlarla suallar olur. O sualları gərək yavaş-yavaş özün üçün tapasan. Və azad olmaq lazımdır tələbəlik müddətində. İmkan varsa xaricdə oxumaq əladır. Ümumiyyətlə, xaricdə oxumaq nəyə görə yaxşıdır, xarici ölkədə? Yəni, konkret hansı universitetlərin adını çəkmək istəmirəm, amma ümumiyyətlə, xaricdə oxumağın o işi yaxşıdır ki, ən azından insan başqa bir həyat öyrənir. Yəni, ancaq lokal şəraiti və insanı tanımaqla memar olmaq tam yetkin memarlıq demək deyil. Həm də fərqli insan modellərini öyrənmək lazımdır. Xaricdə oxuyub oranın nəbzini tutmaq, insanları tanımaq, insanların arasında oxşar və fərqli cəhətləri çıxartmaq özün üçün. Və çox vaxt iş təcrübədə görürsən ki, əslində insanlar elə hamısı oxşardılar. Müəyyən baza məsələləri var ki, onlar hamı da eynidir. Sadəcə fərqliliklər var, coğrafiyaya, mədəniyyətə görə, dinə görə və s. Onları qavramaq lazımdır. Ancaq bir yerdə dayanıb memar olmaq çətindir. Ondan başqa nəzərə almaq lazımdır ki, memarın ilk vəzifəsi odursa ki, insan üçün nəsə yaratmaq. İnsan modelini öyrənmək həm bu formada lazımdır, həm də ki, qloballaşmaq, insanlarla ünsiyyətdə olmaq və insanın duyğularına enmək. Yəni, o duyğular elə bir şeydir ki, hamımıza var, fərqi yox, dinindən, irqindən fərqi olmayan hamının bir uşaqlıq xatirələri var. Məsləhətim olardı ki, öz uşaqlığından başlayıb baxasan dünyaya və xatirələr yaradasan. Ən belə yaxşı metodlardan biri odur ki, hansısa bir xatirəni canlandıra biləsən. Onda həmin o memarlığın bir hissi, bir ruhu olmuş olur. Ümumiyyətlə, memar öz ruhundan bir balaca qatmasa həmin memarlığa, o memarlıq yetkin memarlıq sayılmır. Ruhsuz memarlıq sayılır. Buna da ən yaxşı metodlardan biri odur ki, xatirələrin. Məsələn, bir memar var, Peter Zumthor. Onun xatirələri var idi ki, mən uşaq idim, nənəmin mətbəxində otururdum, yerdə keramika var idi, belə səs çıxardırdı, qapı açılanda belə cırıldayırdı, işıq belə düşürdü. Onun bir xatirəsi, bir hekayəsi var. Və çalışmaq lazımdır ki, səndən sonraki insanlar üçün yaratdığın məkanlarda onların bir xatirələri formalaşmış olsun. Bax, bu dərin memarlıqdır artıq. Yəni, xatirələrə, yaddaşa bağlı bir memarlıqdır. Növbəti etap öz üzərində çalışmaq, belə deyək, növbəti 40% hissə öz üzərində çalışmaq da ki, gecə-gündüz oxumaq, öyrənmək, bilikli olmaq, savadlı olmaq və yaxud da ən azından baxmaq, ən azından kinolara baxmaq, ən azından musiqiləri dinləmək. Yəni, oxumaq indiki dövrdə biraz çətindir insanlara, sürətli həyatda, amma indi Warhol demişkən, mən deyir ki, kitablar oxumadım, mən baxdım, şəkillərə baxdım və öyrəndim. Yəni, bu da bir metoddur. Bilikli olmaq lazımdır. Yəni ki, dünyəvi biliklər, lokal biliklər ki, insanı tanıyasan və insanda o xatirələri formalaşdıra biləsən, insan üçün məkanı daha dolğun eləyə biləsən, kopyalamayasan, yeni nəsə bir şey yarada biləsən, bu çox vacibdir. Və mütləq bu öz üzərində çalışma mərhələsində
sərhədsiz yanaşmaq lazımdır. Məsələn, Daniel Libeskind memarın bir çox gözəl sözü var. İngilis dilində belədir ki, follow the impossible, yəni ki, mümkünsüzü izlə. Yəni mümkünsüz olana get. Qoy beynində o fantaziyalar partlasın, fışqırsın, çıxsın. Kağız üzərində onu elə. Ən azından ona çat ki, sonra normal memarlıq edəndə normal səviyyədə də qala biləsən. Bundan sonra gələn mərhələ isə təcrübədir. Bu təcrübəni də iki yerə bölmək olar. Hansı ki, o 50% deyirəm ki, bu işin 50%-dir təcrübə. Onu da iki yerə bölsək, 20% ofis təcrübəsidir. 30% isə inşaat təcrübəsidir. Bu nə deməkdir? Nə üçün lazımdır bu? Olar olmazları öyrənmək. Memarın, ümumiyyətlə, yəqin ki, bir çox sənət sahibində bu aiddir, amma memarlıqda xüsusilə vacib məqamdır ki, nə olar, nə olmaz, bunu öyrənmək. Çünki birinci başlayanda o çərçivəni bilmirsən. Çox böyük məkan da eləyə bilərsən, çox balaca məkan da eləyə bilərsən. Qızıl ortanı necə tutmalısan? Olar olmazları öyrənməklə. Bunun üçün də ən yaxşı təcrübə nədir? Peşəkar bir memarlıq studiyasında işləmək, peşəkar memarlarla işləmək və onların bir növ şagirdi olmaq. Yəni burada ustad-şagird məsələləri var. Və mən indiyə qədər ilk işləməyə başladığım memarların indiyə qədər yaradıcılığında təsirlərini hiss edirəm. Və xoşbəxtlikdən yaxşı memarlar olublar və bunu davam da edirəm və bu irsə çevrilə bilər və yaxud da dəyişə bilər. Amma məsələ odur ki, o ofis təcrübəsini keçməklə olar olmazları öyrənmək lazımdır. Minimumları hansısa standartları tətbiq edən kitablardan, hardalardansa tapmaq olar, amma maksimumlar nə olacaq? Qızıl orta vacibdir. Olar olmazları bilmək vacibdir. İmkan varsa yenə də xaricilərlə işləmək, xarici memarlarla işləmək. Baxış tam fərqli olacaq. O ilk mərhələdə, təhsildən sonraki ilk mərhələdə qoyulan o daşlar ki var, baza, fundament daşları hesab olunur. Onlar yaxşı memar olsa yaxşıdır. Yəni burada pul qazanmaq ikinci dərəcəyə keçməlidir əlbəttə, öyrənmək birinci mərhələyə keçməlidir. Zaten yaxşı memar olandan sonra qazanc necəsə gəlir. Amma öyrənmək, o öyrənmək mərhələsini və o tələbə ruhunu gərək saxlayasan. Bir təcrübəli memarın bir sözü var idi ki, çalışın 27 yaşa qədər heç olmasa o tələbə ruhunu saxlayın. Həmən düşməyin o dalğaya ki, artıq siz işləməlisiniz, iş adamı olmalısınız, pul qazanmalısınız. O tələbə ruhunu saxlamaq lazımdır. Zaten bu ruh insanın memarlıqda ən böyük ehtirasıdır. Çünki çərçivələr daha genişdir, daha azad yanaşmalar tələb eləyir. İçindəki uşağı doyura bilirsən o yanaşma ilə. Ona görə məsləhətdir ki, içinizdəki o uşağı, o tələbə ruhunu 27 yaşa qədər saxlayasınız. Ondan sonra artıq baxırsan ki, real sənayeyə düşmək olur. Real sənayeyə düşmək də nədir? İnşaatı öyrənmək. Yəni, kağız üzərində çəkilən hər hansı bir eskiz gözəl ola bilər, amma onu icra eləmək nə dərəcədə mümkündür? Bir mümkünlük baxımından, yəni dünyanın fizikası və ya da materiallar və s. baxımından, ikinci növbədə büdcə baxımından, üçüncü növbədə coğrafiya baxımından, dördüncü növbədə sifarişçinin tələbləri baxımından və s. və ilaxır. Yəni, bu mərhələləri keçmək lazımdır mütləq. Memar olmaq istəyənlərə başqa bir məsləhətim var. Bunu Rəhim Seyfullayev memar öz kitabında da qeyd edib ki, çalışın interyeri öyrənin. Interyeri bilən memar materialları daha yaxşı hiss eləyir, yanaşmanı tamam fərqli cür qoyur. Ona görə memar olaraq inkişafının növbəti mərhələsində interyer olsa və ondan da sonraki mərhələdə sənaye dizaynı olsa, tam yetkin, güclü bir memar beyni formalaşmış olacaq. Çünki gərək hissiyat olsun. O hissiyatı verən digər sənətləri də qoşmaq lazımdır, aidiyyəti olan sənətləri. Əlbəttə, fotoqrafiya, videoqrafiya, musiqi və s. kimi hobbilərin olması da əladır. Ki, daha yaxşı o qavrayış olsun. Həyatı, işığı, rəngi, mütənasiblikləri və s. və ilaxır. Ən vacib memar üçün nədir? Gərək üstündəki o gərginliyi açsın memar. O gərginliyi atmaq üçün bax, bu yolların hamısını keçmək lazımdır. Təhsildə nə bacarırsansa qopartmaq, İkinci növbədə öz üzərində çox çalışmaq, üçüncü növbədə o təcrübələri keçmək, real industriyanı öyrənmək, təcrübəni keçmək və ən vacibi sonda bunları keçəndən sonra əylənmək və əyləndirmək. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın.
İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.